söz ki xəbərdən düşdü. Onun xeyli olub olmaması üçün narahatçılıq hissi keçirmək lazım deyil. Necə ki biz narahat olmuruq və tam sərbəstdik. Onsuz da istəsək də istəməsək də həftəli sizə çatdıracaq xeyli xəbərimiz var. Deməli həyat davam edir və digər sahələrdə olduğu kimi mədəniyyətimiz də hərəkətdədir. Xəbərdar olduğumuz kimi bu il Rusiyada Azərbaycan ili elan olunur. Bu münasibətlə Rusiya Federasiyasının paytaxtı Moskvada Kremlin sarayında Azərbaycanlı sənət ustaları möhtəşəm konsert də verdilər. Amma bu hələ başlanğıc idi, necə ki orada vurğulanmışdı. Azərbaycan və onun yaşam tərzini əhatə edən bir sıra layihələrlə televiziya proqramları hazırlayan insanlarla tez-tez üzləşirik. Respublikamıza təşrif buyuran və burada cərəyan edənləri təbliğ eləmək niyyətində olan Rusiyalı həmkarlarımızı görmək bizim hər birimiz üçün burada gözlənilməz yox elə maraqlı oldu. Rusiya kanalı ilə nümayiş olunan Utra səhər proqramının, liderin sabahın xeyir vətən proqramının qonağı olması barədə sizə məlumat verəcəyik. 3 saat ərzində canlı yayımdə baş verənləri onlar müşahidə elədilər və əlbəttə ki çəkdilər. Tərcüməsiz plansız Rusiya kanalının Azərbaycanla bağlı video yazısını sizə təqdim edirik. В России, как известно, начался год Азербайджана, ну а на канале «Доброе утро» – «Азербайджанская неделя». Наш коллега Вячеслав Завьялов уже находится в Баку и сегодня обещал рассказать нам о том, как работает утренний канал местного телевидения. Ну, еще бы, профессиональный интерес. Итак, у нас на связи Баку Владислав. Доброе утро. Доброе утро. Как нас слышно? Салам, Москва. Телеканал «Доброе утро, Россия» в Азербайджане. Наша съемочная группа привезла в Баку зиму со снегом и метелями. Кого здесь не спрашивали, такого не помнят. И непогода – одна из главных тем в новостях. Мы на телевидении. Это канал «Лидер». Лидер не только по названию, но и по рейтингам. Из этой студии идет прямой эфир программы «Доброе утро, страна». Ранний час обязывает. Творческая группа в ответе за настроение целой страны. Доброжелательная атмосфера в кадре и за кадром – вот рецепт успеха утренней программы. Фидан Ахундова – настоящая звезда. Моя коллега работает перед камерой одна, в отличие от пары ведущих российского «Доброго утра». Ей не нужен телесуфлер, формат программы подразумевает экспромт. Но каждый эфир она начинает и заканчивает афоризмом. Даже если на улице снег и мороз, главное, чтобы на душе было тепло. Повторила этим холодным утром за кем-то из великих Фидан. Помимо телевидения, она снимается в кино и видеоклипах. С такими данными это неудивительно. К тому же по профессии актриса. Вообще, среди утренних ведущих здесь нет дипломированных журналистов. Спортивный комментатор, филолог-славянист Шамси, а диктор новостей Мехман, наоборот, бывший спортсмен. В азербайджанский язык не так давно вернулась латиница, но телетекст по-прежнему на кириллице. Ведущих переучить невозможно, шутит режиссер. «Доброе утро, страна» очень отличается от российской версии. Во время всего трехчасового эфира звучит живая музыка. Небольшие коллективы играют прямо в студии. Помимо традиционных спорта, погоды и новостей, в рубрике «Приятного аппетита» приглашенные повара готовят завтрак. А в обзоре книг ведущий рассказывает о литературных новинках. Кроме того, зрители могут позвонить в студию и подключиться к разговору с утренним гостем. Это не наше интервью за две минуты о самом главном. У них беседы неспешные. Восток обязывает. İkinci gün isə Rusiya telekanalının müxbiri Vladislav Zavyalov məktəblərdən birinə baş çəkdi və oradan reportajını davam etdirdi. Всем привет из утреннего Баку. В городе ранний час, взрослые спешат на работу, а маленькие азербайджанцы уже сидят за партами. Это необычная школа. Она знаменита тем, что в ней учится самый известный мальчик в стране. Дождемся перемены и познакомимся с ним. Это даже не школа, а современный образовательный комплекс. В столице их несколько, но еще больше открывается в районах. Лозунг советских времен «Все лучшее детям» – политика нового Азербайджана. Такого понятия, как домашнее задание, здесь нет. Сделать уроки можно после уроков, прямо за партой. В школе ребенок до вечера. В перерывах между учебой детей три раза кормят. Блюда исключительно национальные. Плюс обязательные занятия спортом. В отличие от российских школ, здесь на всех уроках, кроме учителя, обязательно сидит классный руководитель. Он следит за порядком. Как и у нас, за невыученный урок ставят двойки. Но лучшая отметка – десятка. Хотя сколько бы их ни было в аттестате, это не влияет на поступление в институт. В азербайджанских вузах проходят тесты. Сейчас во втором дже урок родного языка. Самый важный в национальной школе. Но, конечно, детей занимает не только учеба, как все они ждут перемену. А там уже совсем другие темы. Новые мультфильмы, компьютерные игры. Все это интересует и нашего героя.
Ему 7,5 лет, его любимый предмет физкультура, у него пока нет подружки, и это его первое в жизни интервью. Скажи, Гейдар, у тебя много друзей? Наверное, все ребята хотят дружить с Гейдаром Алиевым. Да. Ты уже решил, кем ты хочешь стать или нет? Решил. Скажешь? Полиция. Как? Полицейским. Ты так хорошо говоришь по-русски, ты изучал русский еще до школы? Я знал русский, я азербайджанский не знал. Сейчас учусь азербайджанскому. Может, как раз поэтому в Азербайджане после распада Союза не закрылась ни одна русская школа. И в этом заслуга его деда. Имел он счастливый талант без принуждения в разговоре коснуться до всего слегка. Ученики в национальной школе сами выбирают, какой язык еще хотят изучать. На выбор русский, арабский, английский, французский или немецкий. Rusiyalı həmkarımız xalçaçılıqla da maraqlanıb. Axı, Azərbaycanda xalçaçılığın tarixi az qala əsrlərin qaynağı ilə həmyaşıddır. Şirin Bamezə söhbətlərini sevə-sevə dinlədiyimiz xalq rəssamı mərhum Kamil Əliyevin sonuncu müsahibəsi də elə məhz Vladislav Zavyalovla bağlı oldu. Этим утром мы в старом городе. Если вы никогда не были в Баку, то все, что слышали о нем, находится здесь. Узкие улочки, на которых порой трудно разойтись двоим пешеходом. Утренний намаз, колоритные жители и повсюду ковры. С рассветом улицы преображаются, они наполняются всеми красками Востока. Когда говорят «восточный ковер», чаще всего подразумевают персидский. И лишь настоящие ценители знают, что азербайджанский ничем не хуже, у него геометрический рисунок. И в этом отличие. А еще в том, что персидские ковры ткут мужчины, а азербайджанские – женщины. И те, и другие используют только натуральные красители. И все делают вручную. Мастерицы встают с рассветом и начинают тонкими пальцами перебирать клубки с разноцветными нитями. С 11 века это умение передается из поколения в поколение, от матери к дочери. В цехе с раннего утра кипит работа. Рисуют и ткут не только искусницы, но и красавицы. Еще в прошлом веке у девушки, прежде чем взять ее в жены, спрашивали, насколько сильна она в короткачестве. У нас положено и принято. Каждая девочка, когда выходит замуж, она должна обязательно преданно себе соткать ковер. Но если она сама не ткет, отец дарит. Или есть такой дядя, как Камиль Алиев, я дарю. Камиль Алиев едва ли не единственный в Азербайджане мужчина-мастер по коврам. Его произведения всегда в цене. Их преподносят главам государств во время официальных визитов. Портреты великих и сильных мира сего доверяют только большим художникам. Муалим, то есть учитель, как уважительно называют таких людей в Азербайджане, отказался от более чем выгодного предложения Эрмитажа и оставил любимого Пушкина в своей коллекции. Вершина его творчества – уникальный ковер из золота. Он украшен резьбой, слоновой кости и серебряной гравировкой. В этом музее есть и неизвестный портрет. Его художник приобрел в одной из антикварных лавок. Незнакомка – его муза, но он не решился запечатлеть ее на ковре. «Я не бог, не смогу такую красивую сделать», – признался он. Танцующая на ковре – попытка воплотить ее красоту. Абстрактный рисунок – новое направление в азербайджанском ковроткачестве. Qonaqpərvərliyimizə görə biz mötəbər qonaqlarımızı süfrə arxasına mütləq dəvət edirik. Və göstəririk ki, bizim tariximiz, mədəniyyətimiz, incəsənətimiz kimi mətbəximiz də necə zəngindir. Vladislav Zavyalov isə Azərbaycan xaşı gedizdirmək bizə müəssər oldu. Здравствуйте, финальное включение из Азербайджана. Не хочется уезжать. Восточное гостеприимство в лучших традициях. Баку – потрясающий город. Ну и, конечно, национальная кухня – это отдельная история. Мы у входа в караван-сарай 17 века. В привычном понимании это гостиница. А теперь это хашхана. Вместо утренней чашечки кофе сюда заходят на чашечку супа. Причем в основном это делают мужчины. Хаш – блюдо необычное. Это не первое, как можно было бы судить поначалу, и не второе, и уж, конечно, не десерт. Этому блюду нет аналогов. Разве что прославленный Эмилем Золя луковый суп, как и в таверне «Чрево Парижа», в хашхану приходят на рассвете. Настоящий хаш, говорят, здесь должен быть крепче объятий, жарче солнца и нежнее молодого барашка. Добиться этого непросто. Процесс приготовления одного из древнейших национальных блюд Азербайджана занимает не меньше 9 часов. Повар Мехти специально для нас вместил этот процесс в несколько минут. Все, что требуется, это говяжьи ножки, винный уксус, чеснок, специи и физическая сила. А еще нужно запастись терпением. Хаш варят всю ночь. Очень сытная, хорошая, вкусная пища. И очень просто. Здесь ничего трудного нету. Желаю вам приятного аппетита, как говорится.
Поскольку еда калорийная, ее предпочитают в основном мужчины. Хашу подают зерна граната, соленья, сухари и непременно лаваш. Хаш и лаваш даже рифмуются. В азербайджанской национальной кухне много вкусного. И плов, и люля-кебаб, базбаш, суп из баранины. Гораздо чаще, чем в других странах Закавказья, здесь готовят рыбу. Ее жарят на открытом огне мангала с фруктами и миндалем. На столе все богатство Каспия. Но не с утра. Утром и музыка не звучит в Хашхане. А сегодня для гостей из России сделали исключение. Специально пригласили музыкантов и танцоров. До свидания, Азербайджан. Yolunuzu gözləyəcəyik, tək ki səfəriniz bax beləcə xoş niyyətlər üzərində köklənsin. Amma gələn dəfə biz tərəflərə gələndə Rusiyanın qarını yox, yayını gətirin. Qoy qızmar yayımız yaz kimi sərin olsun. Ötən həftə Azərbaycan Milli Kino Fonduna daha 3 film təqdim olundu. 2 bədi və 1 cizgi filmin yeganə nüsxələri kino aləminin nümayəndələri və media mənsublarının iştirakı ilə keçirilən tədbirdə Kino Fonda bağışlandı. Ötən həftə Dövlət Film Fondunun arxivinə daha 3 film təhvil verildi. Qorxma mən səninləyəm, Qırmızı Qatar Bədii və Cırtdan Cizgi filmlərinin lent yazıları fondun rəhbərliyinə təqdim olundu. Tədbirdə iştirak edən qurumun direktoru Məmməd Dostoyev bir çox ekran əsərlərinin lent yazılarının ayrı-ayrı şəxslərin evində saxlanmasını tədqiqə layiq hal hesab etməyərək, bu nüsxələrin müvafiq tələblərə uyğun gəlməyən şəraitdə saxlanaraq zamanla sıradan çıxdığını təəssüflə ifadə etdi. O, həmçinin şəxsi arxivlərdəki film nüsxələrinin fonda təhvil verilməsinə doğru atılan bu addımın ənənə kimi davam etməsinə ümid etdiyini bildirdi. Sonra kinoşünas Aydın Kazımzadə təqdim olunan filmlər barədə geniş məlumat verdi. O bildirdi ki, Qorxma Mən Səninləyəm filmi Moskva televiziyasının sifarişi ilə çəkilib. Ölkəmizdə yalnız bir nüsxəsi olan filmin çoxlu sayda istifadəsi onun yararsız hala salıb. Bu səbəbdən də filmin bəstəkarı və baş rolunun ifaçısı Polad Bülbüloğlu o vaxt öz hesabına üzünü köçürtdüyü nüsxəni fonda bağışladı. 1969-cu ildə istehsal olunan Cırtdan Cizgi filminin Azərbaycanın şəhər və rayonlarında dəfələrlə nümayiş etdirildiyi üçün lent yazısı istifadəyə yararsız hala düşüb. Filmin quruluşçu rəssamı Elçin Aslanov öz şəxsi vəsaiti hesabına cizgi filminin bir nüsxəsini çıxartdırıb. Təxminən 30 ildə qaldı. Amma mənim özümə lazımdır, o xalqın malıdır, mən niyə saxlayım özümdə? Bu bizim mədəniyyətimizin tarixidir, başlanğıcıdır. Xüsusən cizgi filminin başlanğıcıdır və o bir mənbə kimi, bir istinad nöqtəsi kimi bir xeyri olar. Mən öbürəm ki, bugünkü gənclər bu sahədə çalışıb işləyən gənclər o filmdən çox şey götürə bilərlər, yaxşı cəhətlər. Fonda təqdim olunan üçüncü filmi isə 1994-cü ildə rejissor Hafiz Fətullayev çəkib. Dəyərli ekran əsəri olan filmi Transbankın müdiri Bəhram Sultanov ilkin materiallarla birlikdə fonda hədiyyə etməyi qərar alıb. Media və kino işçilərinin iştirakı ilə reallaşan tədbir arxivə təqdim olunan filmlərin nümayişi ilə davam etdi. İndi isə mədəniyyət aləmində baş verən mədəniyyət xəbərlərinin qısa xülasəsi. Bugünlərdə Şirvan Nəşirdə yenicə çapdan çıxan yallı kitabı oxucuların ixtiyarına verilib. Ədalət Kərimlinin müəllifi olduğu kitab Naxçıvan Muxtar Respublikasının yaranmasının 80 iliyinə həsr olunub. Kitabda əsasən Şərur yallısının yaranma tarixi və onun özünə məxsus xüsusiyyətlərindən danışılır. Martın 2-ci 10 günlüyündə opera və balet teatrı Türkiyə səfər eləyəcək. Teatrdan əldə olunan məlumata görə martın 13-də Ankara opera və balet teatrında Üzeyir Hacıbəyevin Arşın Malalan tamaşası göstəriləcək. Gürcüstan Respublikasının ölkəmizdəki səfirliyində Mədəniyyət Nazirinin müavini tanınmış kinorejissor Vaqif Mustafayevin Gürcüstanın şərəf ordeni ilə təltif edilməsinə həsr olunan tədbir keçirilib. Xalq rəssamı, xalçaçılıq sənətinin mahir bilicisi Kamil Əliyev dünyasını dəyişib. Dünya xalçaçılıq tarixində əvəzsiz rol oynayan Kamil Əliyev son günlərinə də sevdiyi sənətin başında qürurla dayanıb. Allah rəhmət eləsin. Şair Adil Rəsulun yadigarı Ayxan Rəsulovun yaradıcılığı barədə sizə söhbət açacağım. Gənc rejissorlardan, gənc aktyorlardan, gənc musiqiçilərdən çox söhbət açmışıq. Bəs görək, gənc rəssamlar bugün hansı şəraitdə yaradıcılıqla məşğul olurlar? Ayxanın dediyinə görə əlində qələm tutalı çəkməyə başlayıb. Yaxınları dostları isə deyirlər ki, bu istedad ona babasından keçmədi. Axı, rəssam olub. Yadigar qalan bu portret isə babasının Ayxana hədiyyəsidir. Əsas etibarilə o kitablara qrafik işləri illüstrasiyalar hazırlayır. Əsərləri ona yaxın kitabda dərc olunub. Əsərlərinin sayına gəldikdə isə... Bir yüzə yaxın.
bize yakın. Düzdür, şəxsi kolleksiyalarda olanlar da var. Bağışlamışam dostla tanışa belə, belə işlərdə. Xaricdə olanlar var, bəzi adamlar var, onlar alıblar. Onun yaratdıqlarında həyatın fəlsəfəsi, düşüncəsi, xeyrin və şərin mübarizəsi öz əksini tapır. Tanrıdan təb olan yaradıcı gənc ünsiyyətini mücərrəd xətlərin çarpaz dünyasında axtarır, tapır. Məndə elə gəlir ki, məndə şairlik daha çoxdur, nəinki rəssamda. Mən elə bilir ki, o... Düzdür, məndə biraz o qabiliyyət yoxdur. Danışıq, sonra yazmaq, onu düzdür, mən bacarım. Düzdür, o fikirlər gəlir mənə, mən onu ancaq çəkmək yolu ilə görsədə bilirəm. Rəssamlıqda zövq əsas amildir. Bu barədə mübahisə eləməyəcəyi, nə də ki, rənglərin boynuna hansısa yeni bir yükü qoymayacaq. Ayxan ağ-qara və rəngli rəsimlər barədə belə düşünür. Düzdür, rəngkarlıq da gözəl sahədir. Ancaq rəngkarlıqda rəssamla tutaq ki, tablonun arasında, işin arasında məsafə olur. Amma qrafikada elədir ki, məsafə çox cüzdür. Yəni, kağızla adı qələm arasında çox cüzi bir məsafə var. Bəlkə bu tərəfdən, məsələn, mənə daha doğmadır qrafika. Hər hansı ürəyimizcə olan bir işlə məşğul olanda onun peşəkarına bənzəməyi qarşımıza məqsəd qoymasaq da onun kimi başlamağı özümüzə borc bilirik. Təbiidir ki, rəssamlıq da belədir. Ayxanın sevmədiyi rəssam yoxdur. Hər kəsin işini bəyənir və qiymətləndirir. Axı, yaradıcı insan yaratdığı nə varsa, ora öz ürəyini qoyur. O 94 yaşlı ixtiyardır. Üzündə, cizgilərində bir əsrin yorğunluğu duyulur. Başındakı papaqda şanlı bir müharibənin xatirəsi yaşayır. O bir Osmanlıdır. Bakıdakı son Osmanlı. Azərbaycanda onun Novruz dədə çağırmalarına baxmayaraq əsil adı Əhməddir. Türk olduğunu söyləmək qadağan olunduğu zamanlarda adını dəyişdirmək məcburiyyətində qalıb. Onun həyat hekayəti filmlərə, romanlara bənzəyir. Faciələrlə, ayrılıq acısıyla, işgəncələrlə, qəhrəmanlıqlarla dolu bir həyat hekayəsidir bu. 1918-ci il. Tarixin görə biləcəyi ən qüdrətli bir imperatorluğun, Osmanlının son günləri. Gövdəsi Anadoluda, qolları Asiyada, Avropada, Afrikada və Qafqazda olan bu cəhan dövləti min cür bəla, min cür xəyanət, min cür alçaqlıqlarla qarşı-qarşıyadır. Türk əskərlərinin Sarıqamışda, Yəməndə, Qalıçayda qanı tökülməkdədir. Elə bu illərdə ermənilər də qədim Türk yurdu Azərbaycana vəhşicəsinə hücum edir. Getdikləri hər bir yeri yandırıb talan eləyirlər. Uşaq, qadın bilmədən hamını qılınçdan keçirirlər. Azərbaycanın və Azərbaycan türklüyünün var olma, yox olma savaşı yaşanmaqdadır. Elə o dönəmdə Nuru Paşanın başçılığı ilə Osmanlı Türk ordusu Qafqaz cəbhəsini yarır. Azərbaycana gələn Türk ordusu qanlı savaşlardan sonra düşmən işğalından qurtarır. Novruz dədənin faciə dolu hekayəsi Türk ordularının Azərbaycana gəlməsi ilə başlayır. Novruz dədə o tarixdə 7-8 yaşlarında kiçik bir uşaq idi. Atası Nemətullah Paşa Qafqaz ordularının komandanı, Nuru Paşanın yavəri idi.
Novruz anasını kiçik yaşlarında itirib. Atası Nemətullah Paşa gözü kimi sevdiği evladını heç vaxt tək bırakmaq istəmiyib. Orada İstanbul'da Dolmabahçe Sarayının önündən hərəkət edərkən o evladını da özü ilə aparır. Benim anam öldükdən sonra ben qalıram ki, atam beni bırakmadı. Babam beni bırakmadı. Babam beni bırakmayanda ben de babamla beraber geldim. Müharibə dövründə Nemətullah Paşa oğlunu Gəncədəki uşaq evinə təhvil verir. Əlbəttə ki, müharibə qurtardıqdan sonra əgər sağ qalarsa oğlunu oradan götürüb İstanbul'a aparmaq ümidi ilə. Və çocuk evində ben 2 sənə qaldım. Orada da ərməni çox idi. Mən bir noyilə fafura minib, yəni poezda minib gəldim, yəni fafura. Bizim fafor dediler, fafora minib gelip hiç bir kimse, kimseden bir zat almayan gelip aradım burada. Ondan sonra sordum, bana söylediler ki onlar Lenkeran'a gittiler. Ne olmuş, ne olmamış bilmiyorum. Ben belli değil. Burada Zendin'den bir rehber olmuş Azerbaycan taraflarında. Onu dediler Tağıyev, Musa Nağıyev. Onlar çok böyle milletçi olduğu için, onlar da Türkiye'ye gelipler. Öyle onlar hayiş etmişler. Onlar hayiş etmişler ki Türkler gelsin bize yardım göstersin. Lakin taleyin ağır oyunundan ata oğul biri-birindən gen düşürlər. Əsil adı Əhməd olan Novruz anadan yetim qaldığı kimi atadan da yetim qalır. Uzun illər məscid küncülərində və bəzi xeyirxah ailələrin yanında keçinir. İkinci Dünya Müharibəsi başlayanda Novruz artıq yeniyetmə bir oğlan idi. Üstəlik, hərbi məktəbdə təhsil alırdı. Sovet İttifaqının əsgəri olaraq almanlara qarşı müharibəyə də çağırış alır o. Vuruşa-vuruşa gedirdik da, Xarkov napravlenisində, yəni Xarkov ətrafında. Daha doğrusu, ne derler ki, ben esirdim, yaralandım. Bu sağ ayağımdan, bu da elim çatmıyor benim. Ondan sonra ne derler ki, yaralandım. Bir kolluğun dibinde yatmıştım. Alman geldi. Bizim Azerbaycanlılar ileri kaçırdılar o yana da böyle. Ne deriye geriye çekilirdiler, Nemistler gelirdiler. Nemistler geldiler, gördüler, loç, loç. Ben de azmaz bazı sözler bilirdim Alman dilinde. Çalışırdım ki dilde öğrenmek lazım. Loç, loç yani de ben korktum. Dedim çıkartacak pistoleti, tak vuracak kaf. İstemedim sesimi çıkardım. Evet. Ben kaydım, du bist Deutsche. Ben kaydım, sen dedim Almansın mı? Ya ya ya. O böyle zadeledi, geldi yokunluğuma. Menden birisi. Ben kaydım dedim, azmaz böyle bir iki tane bilirim. Menden bir sual zat verdi. Ben daha yaxşı da başa düşmedim, onu düşene bilmedim. Dedim, ganz wenig weiß. Tamam başka dedim, az bilirim. Dva, tri, slovo, böyle bir. Müharibədə Almanlara əsir düşür. Gənc Novruz cəsurluğu, təşkilatçılıq qabiliyyəti ilə Alman generallarının da diqqətini çəkir. Əslində o bir bolşevik düşmənidir. Uşaqlıq dövründən bəri kommunizmə və bolşevizmə qarşı içində böyük kin və nifrət daşıyır. Ben, o kişini gördüm, onları, o atrafını, o generallardı. Zadedi. Mənə çox etirəmlədi. Kim olsaydı, Rus olsaydı, deyirdi. Bir güllə təpəmə qalxardı, sıvalı çıxdı. Novruz Almanya'da əsarət illərində legion ordusu qurmağa qərar verir. Azərbaycanlı, türkmən, qazaq və digər türk və müsəlman mənşəli əsir əsgərlərdən ibarət 120 minlik bir ordu yaradır.
Komandan Novruzun şöhrəti o zamanlar dildən dilə düşür. O illərdə Sovet İmperiyasının zülmünə məruz qalan Azərbaycan Cümhuriyyətinin başçısı Məmməd Əmin Rəsulzadə Almaniyada Novruzla tanış olur. Azərbaycan əsirləri barədə məlumat alır və son görüşündə ona kostyum alıb bağışlayır. O bilirdi ki, ondan sonraki Stalin olubdur, indi dədər yaşayır. Bilirdi ki, ondan sonra Narimanovu zəhərlədilər. Kim hamısını bilirdi, deyir, biliyorum, biliyorum. Məmməd Əmir Rəsulzadə zad eləyəndə bizi Avstriyada köçürdəndə, biz İtaliya gedəndə o nereye getdiğini bilmədi. Çünki biz ixtiyar sahibi öldü. Novruz o dövrlərdə İspanya və İtaliyada da döyüşlərdə iştirak edir. Müharibədən sonra Azərbaycana qayıdır. Kiçik yaşlarında itirdiyi atası Nemətullah Paşanı tapmaq üçün getmədiyi yer qalmır. Və nəhayət atasını tapır. Nemətullah Paşa səfalət içindədir. Sərhədlər bağlanmış və o Türkiyəyə qayıda bilməmişdi. Özünü gizlədərək küçələrdə və toy məclislərində akardiondakı ifası ilə gündəlik çörək pulu qazanırdı. Bir günlər gəldim toy vaxtında babamı gördüm. Ben söyledim, o benim babama benziyor. Ben özüm gördüm. Ona haber gelirler, verirler. Dedir ki, ne derler ki, bir oğlan seni soruşuyor. Dedir, nerededir falan. Ata oğul birbirlerini tapırlar. Lakin talihsizlik genç Novruzun yaxasını heç bir vəclə bırakmır ki, bırakmır. Vətənə qayıtdıqdan az sonra yaxalanaraq 25 il müddətinə həbs cəzasına məhkum edilir. Məni sudit elədilər, mənə 25 il verdilər. 25 il verən nəsələ göndərdilər Başkiriyə, Tataristana, İşinbay şəhərində. Və İşinbayda ben 10 sənə oturdum. Stalin öləndən sonra neçə sənə keçdi üstündən bilmirəm. Stalin öləndən sonra Xruşov keçdi iş başına. Həbsxana illərində qorxunç işgəncələrə məruz qalır. Dişləri və dırnaqları kəlbətinlə çıxardılır. 8 ildən sonra Stalinin ölümü ilə başlayan bəraətlərdən biri də Novruzun da payına düşür. Və o azad olur. Mən də onda bıraxıldım. Mən gəldim Bakıya. Bakıda qaldım elə belə. Nə tərdirlər? Dostca, çalan melekimiz olubdu, digəri başqa. Belə-belə adamlarla bir qədər yaşadım. Sonra daha doğrusu vaxt gəldi, evləndim. Həyatı acı və işgəncələrlə keçən Novruz dədə ancaq 50 yaşında evlənməyə fürsət tapır. Yeganə 43 yaşlı oğlunu isə bir neçə il bundan öncə ürək çatışmazlığı nəticəsində itirir. Novruz dədə indi gəlini Akifə xanım və iki nəvəsi ilə birlikdə yaşayır. Novruz dədənin evində divarı bəzəyən iki böyük rəsim əsərini görməmək mümkün deyil. Bu tabloların müəllifi Novruz dədə özüdür. 7-8 yaşındaykən ayrıldığı İstanbulu xəyallarında gördüyü kimi kətanat köçürü bu. Həm əsgər, həm rəssam, həm opera sənətçisidir. Üstəlik, Alman və İtalyan dillərini də bilir. Bekar vaxtında mən təsvir edirdim İstanbulu digərinin başqasını belə. Bir sənətlə məşğul olmaq lazımdır. Mən çox sevirdim şəkil çəkməyi. Diqqətimizi çəkən və bizi heyrətlənməyə məcbur edən özəlliklərdən biri isə onun 90 ildir Türkiyənin İstanbulu heç görmədiyi halda indi də İstanbul türkçəsində danışmasıdır. Nə millət desələ, dinə gəl o millət. Amma Osmanlı sözünü, Türk sözünü adlandırır. Qəhrəmanımızın iki arzusu var. Biri 90 ildə ayrı düşdüyü vətəni Türkiyəni görmək, digər isə vətən uğrunda şəhid olmaqdır. Aprel ayının 5-dən 12-sinə qədər Bakı Caz Mərkəzində Bakı Caz 2005 beynəlxalq festivalı keçiriləcək. Festivala dünya şöhrətli musiqiçilər, o cümlədən məşhur piyanoçu Jo Zawinul və onun sindikat qrupu, Əzəm Mustafazadə, Fransa, Almanya, ABŞ və digər ölkələri təmsil edən ən mahir musiqiçilər dəvət edilib. Elə bu məqsədlə artıq dünəndən Bakı Caz Mərkəzində festivalda iştirak etmək üçün seçimlər başladı. Festivalda iştiraka iddialı olan gənclər münsiflər heyətə qarşısında öz bacarıqlarını nümayiş etdirdilər. Müzik
Seçim turunda çıxış edən iştirakçıların əksəriyyəti belə yüksək səviyyəli müsabiqədə ilk dəfə ki çıxış etdiklərini bildirdilər. Birinci dəfədir iştirak edirəm. Mən indi konservatoriyanın birinci kursunda təhsil alıram. İndi bilmirəm, mən çıxış etdim. İndi yəqin ki, indi özləri razı qalırlar. İndi seçərlər, indi seçsələr, mən caz festivalda iştirak edəcəm. Birinci dəfədir iştirak edirəm belə bir müsabiqədə. Ümumiyyətlə, cazla bağlı olan müsabiqədə. Bundan qabaq ki, müsabiqələrdə iştirak edəmişəm. Olsun, cazla bağlı birinci dəfə idi. Mən özümü göstərmək istədim, yəni indi gözləyirəm qərarı. Nə deyəcəklər? Seçilmişəm ya yox? Birinci il elə olmuşdu ki, çox gənc istedadlı uşağı Respublika sarayında çıxış edirdilər. İkinci il yox, elə imkan yaradmamışdı. İndi isə yenə də yaradılır. İndi gördüyünüz kimi gəlirlər uşağa, yəni çağırırlar, biz çıxmıq. Bakı Caz Mərkəzinin direktoru tanınmış cazmen Rayın Sultanov festivala seçim haqqında bunları bildirdi. Elan vermişdik hər yerdə, yəni konservatoriyada, bülbül məktəblərdə, yəni elan asmışdı ki, belə bir yoxlama olacaq bizdə və yəni necə deyirlər, burada bir bal qazanan imkanı olacaq festivalə çıxmağa. Müsabiqədə isə ancaq gənclər iştirak edirdilər. İstərdik ki, gənc musiqiçilər ortaya çıxsın və profesional dərəcədə, yəni necə deyirlər, ifa etsinlər və festivallərə çıxsınlar, Azərbaycanın adını qaldırsınlar. Çıxış edənlərin səviyyəsinə gəlincə, səviyyələri yaxşıdır və bir az da məşq eləsələr, bir neçə ildə məşq eləsələr, bu yəni mən güman edirəm ki, hər şey onlarda yaxşı olacaq. Onu da qeyd edək ki, əvvəlki festivallardan fərqli olaraq Bakı Caz 2005 Beynəlxalq Festivalında şəhərimizin bütün aparıcı caz musiqiçiləri çıxış edəcəklər. 8 gün davam edəcək festivalın hər günü üçün nəzərdə tutulan tədbirlərin qrafiki qabaqcadan müəyyən edilib. Konsertlər paytaxtımızın mərkəzi meydanındakı açıq səhnədə, opera studiyasının və caz mərkəzinin konsert salonlarında veriləcək. Festivalın başlanğıc günündə isə Heydər Əliyev adına sarayda qala konsert nəzərdə tutulub. Mədəniyyət və incəsənətimizin Avropadan biz tərəflərə ayaq açan sahələrindən biri də baletdir. Baletin özəllikləri barədə danışası olsaq, burada vaxtımız kifayət eləməz. Elə yaxşısı budur ki, bu barədə mütəxəssisimiz özü danışsın. Балет – это искусство полета души, да, это искусство озарения, вдохновения. Это не связано с такой действительностью реальной. Это все-таки это мир фантазий, иллюзий, грез. Но нас приучает все-таки к философскому постижению жизни. Это не просто движение, это движение души, это переживание, это драматургия, это театр, где идет столкновение характеров, психологии, стычка каких-то глобальных, так сказать, глобальной проблематики. Но у нас камерный балет, и мы пытаемся все-таки отразить в наших вот камерных постановках, то есть постановка с ограниченным количеством исполнителей, ну, более или менее философскую проблематику. Rəşid Əhmədov 1963-cü ildə xoreografiya məktəbinə daxil olub, 1975-ci ildə məktəb bitirdikdən sonra hərbi xidmətə yola düşüb. Geri döndükdən sonra 1977-ci ildə Leningrad konservatoriyasına daxil olub. Konservatoriyanı bitirdikdən sonra vətənə qayıdıb və musiqili komediya teatrının baş balet meysteri kimi çalışmağa başlayıb. 1985-ci ildən bu günədək opera studiyasında çalışır. Для меня сцена – это моя жизнь. Я к ней так же, как можно сказать, как я научился ходить, так я научился танцевать. Это как бы для меня естественная стихия. И поскольку я уже 6 лет не только танцую, но и ставлю балеты, что интересно, 6 лет, заметьте, да, это очень интересный момент, то я уже не сомневался, кем я буду в жизни. Я буду, конечно, балетмейстером-постановщиком. Но на сцену я вышел как ведущий танцовщик в 90-х годах, когда началась перестройка. Это была какая-то вынужденная мера, но это было интересно, потому что я создал интересный образ Дон Кихота, потом был Святой Антоний,
Потом было «Времена года» на музыку Александра Глазунова, был балет. Я его создал партию стихий «Владыки». «Владыки рая» на музыку Паули Хиндемита. «Потерянный рай» тоже там ведущая была партия. То есть я давно уже как бы создал такой, как бы такой в своем камерном балете галерею центральных образов. Rəşid Əhmədov opera səhnəsində oynadığı obrazlara öz həyatını həsr edib. Özü qeyd edir ki, ən uğurlu və ən maraqlı obrazım Don Kixotdur. Bayronun bugün İsrail'de, Misir'de, Kanada'da ve diğer ülkelerde getirmeleri var. Her zaman dikkatli olan incesinetin bu növü iller keçtikçe öz marağını itirmir. Genç neslin baleti olan marağına geldikte ise... Молодежь у нас всегда была, потому что даже в своих коллективах, допустим, в оперном театре, они были в кардебалете, а у нас они были ведущими, танцевали ведущие партии. Например, Медина Алиева, которая сейчас является заслуженной артисткой Азербайджана, которая ведущая танцовщица, художественный руководитель была одно время, она начинала в камерном балете Баку на музыку Арифа Меликова «Помните», в паре с Александром Мишиным, Екатерина Мустафаева, которая сейчас танцует в опере. Она была совершенно молодая, неопытная девочка, которая как бы ничего не умела. Ну и вот уже у нас она танцевала ряд партий. О них были опубликованы газетные статьи, телевизионные передачи были. И сейчас они уже как-то стали, состоялись в искусстве как мастера балета, как ведущие даже мастера хореографии Азербайджана. И вот я повторяю других стран мира. Tamaşaçı sarıdan yarımayan teatrlarımıza olan maraq bizim hər birimizin ağırlı yerimizdir. Günahkarın kim olub olmamasını axtarışına çıxanda bir də görürük ki, bütün bunların bahisi elə biz özümüzük. Qəhrəmanımızsa heç də bu sarıdan gilə eləmir. Зритель всегда как бы был на наших спектаклях и надеюсь, что всегда будет, потому что мы ставим только оригинальные балеты, никого не повторяем, никакие театры, никакие коллективы. Все балеты у нас как бы являются мировыми премьерами, то есть по моим собственным сценариям, по нашим разработкам драматургическим мы ставим балеты, приглашают немецкое посольство, у нас французское посольство, посольство Великобритании, Греции. Balet incəsənətdir. Elə bir incəsənətdir ki, onun xüsusi qabiliyyət tələb eləməsinə, əsası isə daxili istəkdən yaranmasına hər zaman ehtiyac duyulur. Kənardan baxan üçün balet o qədər də asan görünmür. Bəs bu işin içində olanlar üçün necə? Есть люди, которые как бы, ну, в балете с трудом пробиваются. Даже такой великий танцовщик, как Марис Лиепа, в своей книге писал, что я каждый день прихожу в зал, и каждый день я плачу, преодолевая боль физическую. Я, честно говоря, таких мучений ада не испытывал, если честно вам сказать. У меня как-то было все полегче. Но, видимо, существуют люди, которым трудно дается хореография. И я знаю, что многие даже себя в кровь разбивали ноги, руки и так далее. Я знаю эти случаи у великих мастеров и в Большом театре, в Ленинграде, и в Санкт-Петербурге и так далее. Но, видимо, это искусство очень сложное, потому что тут, понимаете, помимо танца существует еще понятие актерская игра. Вот просто танцевать – это будет эстрада, это будет не балет. Балет – это театр. Без
страсти, без актерского начала, без образа создать балетный спектакль невозможно. Zənn eləməyin ki, tamaşaçı sarıdan gələyə olmayan bu insanların ümumiyyətlə problemi yoxdur. У нас проблема всегда, потому что у нас театр общественный, независимый театр-студия. Это экспериментальная хореографическая мастерская. У нас проблема всегда. И репертуар, и помещение, и спонсоров мы должны найти, и исполнителей, чтобы они соответствовали нашей проблематике. Потому что просто танцевать нам не надо, нам нужно создавать образы. Я уже об этом говорил, да, как-то подчеркивал. И поэтому проблемы всегда очень... Была масса всегда проблем. Sənət və sənətkar qədir qiymətini o zaman bilir ki, onu diqqətlə əhatə edirlər. Digər mədəniyyət xəbərlərinin xülasəsini sizə çatdırıb. Azərbaycan Akademik Milli Dram Teatrı Əli Əmirlinin mesenat əsərinin məşqlərinə başlayacaq. Teatrdan verilən məlumata görə dövlət sifarişi ilə hazırlanacaq tamaşanın quruluşçu rejissoru Bəhram Osmanov, quruluşçu rəssamı İsmail Məmmədov, bəstəkarı Siyavuş Kərimidir. Ötən həftə Yuh Teatrında Çağdaş Türkiyə Teatr və Dramaturgiyasının tanınmış simalarından olan Güngör Dilmənin Midasın Qulaqları əsəri əsasında hazırlanan eyni adlı tamaşaya ictimai baxış keçirilib. Gənc Tamaşaçılar Teatrında Loğman Kərimovun səhnələşdirdiyi Lotareya tamaşası oynanıldı. Əsər həm mövzu, həm də janr baxımından bir qədər fərqlənirdi. Fransız məişətindən bəhs eləyən əsərdə ailə münasibətləri daha qabarıqdır. Mart ayının 11-i Azərbaycan teatr sənətinin görkəmli simalarından hesab edilən və 44 il ömür sürməsinə baxmayaraq minlərlə insanın qəlbində həzin duyğular və hürmətə sahib çıxan Bəşir Səfərovunun 80 yaşı tamam olur. Səhnədə təbii və düşündürücü gülüşün mahir yaradıcısı, yaratmış olduğu biri-birindən dəyərli obrazları ilə qəlbləri fəth eləməyə müvəffəq olan Bəşir Səfərovlu 80 yaşına çatsa da hələ bundan sonra neçə-neçə nəsillərin sevimlisi olaraq əbədi yaşayacaq. O, teatr özünü məbəd hesab edir və onsuz bir anını belə düşünmürdü. Çünki məhz məbəd hesab etdiyi bu ocağa verdiyi qurbanların sayı çox olub. Məhz bu itkilər bəlkə də onun teatrla olan mənəvi bağlarını daha da bərkidib. İlləri bir-birinin ardınca geridə qoya-qoya, fərqli, amma gülüş kimi əsas təsir qüvvəsini saxlayan obrazları yarada-yarada. Ən ümdəsi sənətkarlığı ilə xalqın qəlbində özünə sözün əsl mənasında böyük məhəbbət və hörmət payına sahib çıxa-çıxa Bəşir Səfəroğlu aramızda olmasa da bizimlədir. Aktyorları biz səhnədən izləyirik. Onların gerçək həyatdakı taleyləri həmişə biz tamaşaçıları çox maraqlandırıb. Ələlxüsus səhnədən minlərlə insana sevinç bəxş edən bir insanın həyatdakı portreti. Maraqlıdır. Görəsən, həyatda ata obrazı övladın təbirincə necə təsvir olunur? Sənətkarın sənətinə bir anlıq baxış bizləri nələrdən agah edir? Mən istəyirəm ki, siz mənə onun qızı kimi yox, Afaq Bəşir qızı kimi, yəni xalq artisti kimi, yəni aktyor kimi mənə sual verirsiniz. Mən onda daha aydın danışa bilərsiniz. Mənə övlad kimi sual verirsiniz. Mən qorxuram ki, bir növ o naşı adamlar yenə deyərlər ki, Afaq Bəşir qızı yenə tərifə yol verir. Hərçənd bir dəfə mənim 18 yaşım olanda mən demişdim, dahi sənətkar Bəşir Səfərovlu, ona görə mənim çox başım ağrıdır. Çox başım. Mənim yüzümə deyirlər ki, sən dahi sənətkar sözünü demirsən, sən atana görə bu sözü demirsən, bunu işlətmirsən. Bəşir Səfərovlu dahi sənətkardır və böyük insandır ki, 36 il ölümündən keçməyə baxmayaraq Bəşir Səfərovlu hələ də yaddaşlardadır. Siz də onu tanıyırsınız. İstər rolu ilə, təkcə adı ilə yox, bəli, istər rollarını, istər sevimli və aktyor kimi siz də onu tanıyırsınız. Bu aktyor üçün böyük xoşbəxtlikdir. 12 il bundan əvvəl, 2 il bundan əvvəl aktyorun adı çəkilmir. Bəşir Səfərovlu səhnədəki qısa müddət ərzində son dərəcə zəngin irs qoyub gedib, bu irsin həm xarakter müxtəlifliyinə, həm mövzu zənginliyinə, həm oyun ifadə vasitələrinin çox şaxəliliyinə diqqəti cəlb edir. Eyni zamanda Bəşir Səfəroğlunun aktyor kimi əsas poetika səciyyələrini müəyyənləşdirən xüsusiyyətlər formalaşır. Onlardan bir neçəsini mən xatırlamaq istəyərdim. Bəşir Səfəroğlu obraz üçün ilk növbədə xarakterik forma tapardı. Axtarardı, obrazın qrateskli və yaxud kinayəli və yaxud yumorlu və yaxud satirik və yaxud məişət çalarları üst qatda olan və yaxud sosial dəyərləri üst qatda olan obrazların hərəsi üçün bir forma tapardı, geyim forması tapardı. Sonra o formanın səhnədə bədii estetik plastikasını axtarardı. Bundan sonra Bəşir Səfərovlu obrazın emosional psixoloji təqdiminə keçirdi. Sonra səs variasiyalarını tapırdı. Bəşir Səfərovlunun böyük səsi olmuyor.
Ama çok dadlı, duzlu, şirin, məlahətli səs olur. Ve bu məlahətli səsi Bəşir Səfəroğlu unikal dəqiqliklə, büyük şövqlə, obrazın xarakterinə, mahiyyətinə, mənəvi dəyərinə uyğun tərzdə istifadə eləməyi bacarır. Teatr həm də məktəbdir, həyat məktəbi. O tamaşaçını həyatın qarşıya çıxaracağı gözlənilməzliklərinə hazırlayır. Onu tamamilə yad olan obrazlar timsalında nələrdənsə agah etməyə çalışır. Sənəti sevmək onun qarşıya çıxardığı çətinliklərə də sinə gərməyi öyrədir insana. Mən Bəşir Səfəroğlu'nu bilirəm ki, çox qüdrətli sənətkar və eyni zamanda çox böyük insan idi, çox möhkəm insan idi. Hərdən mən bu sənətin çətinliklərini, keşməkeşlərini görəndə mənə belə gəlir ki, bəlkə də bu haradasa bir, necə deyimsə, oxşatmadımı, bir-bir həzinlikdirmi? Mənə belə gəlir ki, Bəşir Səfəroğlu məhz bu çətinliklərə dözmədi, 44 yaşında həyatı tərk etdi. Heç o xəstəlik bəlkə də buna bir bəhanə imiş. Azərbaycanın xalq artisti, ifasında incə yumur, mənalı gülüş, zəngin mimika cəhətlərini birləşdirən bir insanın dünyaya gəlişi 1925-ci il mart ayının 11-nə təsadüf edir. İnsan təəssüf ki, gələcək taleyini, müqəddəratını əvvəlcədən bilmir. Yəqin ki, əks təqdirdə fərqli olardı hər şey. Alın yazısından öncədən xəbər tutulması hər halda insanın mənəviyyatına, psixologiyasına, həyatda atdığı hər bir addımına, ümumilikdə isə həyatın axışına da öz təsirini göstərərdi. İnsanın həyatda qazandıqları isə mütləq onun xarakterində əksini tapır. Bəşir Səfəroğlu isə həyatda xeyirxahlığı ilə yaddaşlarda qalmağa üstünlük verib. Bəşir Səfəroğlu həmişə haqqın tərəfdarıdır. Heç ona aid olmayan məsələyə o qarışırdı ki, o gücsüzün elə bir tərəfində dursa. Baxmayaraq ki, Bəşir Səfəroğlu 44 yaşında həyatı tərk edib. Amma 44 yaşında artıq Bəşir Səfəroğlu şəxsiyyətidir. Bəşir Səfəroğlunun teatr aləmində, mədəniyyət aləmində və ümumiyyətlə xalq arasında sözü keçən, hörməti gedən, sözü yerə düşməyən, bir sözünü iki eləməyən bir şəxsiyyətidir. Ona görə də mən həmişə görürdüm ki, o telefon onun qulağından düşmürdü. Niyə bu belə oldu? Niyə? Aktyorlar, o orta nəsildir, cavan nəsildir, həmişə Bəşir Səfəroğlu arxalanırdı. Düzdür, səhnədə o həddindən ziyadə sərt idi. Aktyorlara qarşı sərt idi. Yəni, oyun çıxartma, meymunluq eləmə, yəni güldürmək xatirinə nə isə belə bayağı hərəkətlər eləmə. Bu onda var idi. Bir də o rolünə qarşı çox qısqanç idi. Əgər onun 40 dərəcə istiliyi olsaydı və o 40 dərəcə istiliyi də ayaq üstə dayana bilsəydi və dili söz kəssəydi, o tamaşanı yarımçıq qoymurdu. Sənət yolunun çətinliyi çox sənətçini övladının bu yolu tutmasına var gücü ilə mane olmağa səbəb yaradıb. Yəqin ki, Bəşir Səfəroğlu da ciyərparasının həyatda çətinliklərlə üz-üzə dayanması ilə heç cürə barışa bilməzdi. Bəşir Səfəroğlunun feodal xəsiyyəti var idi. Mən inanmıram ki, o məni bu sənətə qoyardı. Çünki o icazə vermirdi ki, qız uşağı dizdən yuxarı geyinsin, qolu açıq geyinsin, çox kosmetikdən istifadə olunsun. Mənim ancaq şənbə və bazar günləri saçımı yan ayırmağa ixtiyarım var idi. O da dərsdən sonra şənbə günü, bazar günündə bütün günə. Amma belə mən düzdən, o mənə heç yaraşmayan düzdən mən ayırırdım. Mənim ixtiyarım yox idi. Və mən 10-cu sinif hissə deyim qutarana qədər, hər şey mən artıq 10-cu sinif qutaranda artıq Bəşir Səfəroğlu mənim həyatımda yox idi. Bununla bərabər o əvvəllər 28 qəpiyə şkolni coraplar vardı. Bax, mən onu ilə orta məktəbi qutarmışam. Çünki onun o zəhmini mən həmişə duyurdum da ki, olmaz, qız uşağına çox olmazlar. Ümumiyyətlə, qadın xeylağına qarşı Bəşir Səfəroğlunun çox kəskin feodal xəsiyyəti vardı ki, bəlkə də mənə qalan miraslarının ən başlıcası odur ki, mənim də çox pis feodal xəsiyyətim var. Bəlkə də bu mənim atamdan qalmadı. 44 yaş bir insan ömrü üçün nədir ki? Yaradan və milyonların qəlbində taxt qurmağı bacaran insan üçünsə bu rəqəm həddindən ziyadə azdır. Çünki qəlbdəki arzuların sayı bilinmir. Vaxtsız ölümün isə insanı neçə-neçə arzulardan uzaq salması hədsiz ağrıdıcıdır. 14 yaşım vardı, heç bir şeyə çatdıra bilmədim. Mən hətta ona doyunca ata deyə bilmədim, heç o mənə doyunca öpə bilmədim. Tali çox belə deyim sizə ki, sərt oyun oynadı mənimlə. Və mən indi bəlkə də bu əzabdan mı deyirəm, ya hirsdən mi deyirəm və yaxud mən artıq özümdə Allahın mənə verdiyi o gücü, qüvvəti hiss edirəm, mən deyirəm ki, mən bu həyatdan intiqam aldım və intiqam alacağım da. Çünki niyə belə oldu axı? Mənə indi elə bil ki, mənim aləmdir, yəqin ki, bu mənim intuisiyamdır, ya intuisiyamda səhv edirəm, amma hər halda bu qənaətə gəlməyəm, Bəşir ölümünü əvvəldən görəmədim. Yəni, hamı bilir ki, kimsə dünyasında, amma bu ölümünü görür və ölümünə doğru çox
sürətli yaradıcılıq axtarışları ilə və nailiyyətləri ilə addımlayıb. 1956-cı ildə teatr açılandan sonra 13 ildə 69-cu ildə dünyasını dəyişənə kimi Bəşir Səfərovlu 50 ildir bəzi aktyorların keçə bilmədiyi yaradıcılıq yolunu çox qüdrətlə, hünərvərliklə, böyük məktəb yaratmaqla keçir. Və Bəşir Səfərovlu bu intervyuları və Afaqla söhbətlərimizdən sonra məlum olur ki, mən dərk elədim ki, Bəşir bu dramatik ifadə vasitələrini necə mənimsin? Sən demə, Bəşir özü üçün həmişə elə boş vaxtlarında Hamletin şəklini çəkərmi? Başqa dramatik olaraq Hamlet oynamasıdır. Aktyor insan təxəyyülünün məhsulu olan və real həyatımıza əks etdirən neçə-neçə obraz yaradır, ona can verir. Ən əsası isə qəlblərə hakim kəsilib yaddaşlara hopur. Bəşir Səfəroğlu da hələ neçə-neçə nəsillərin həzin xatirələrinin qəhrəmanına çevriləcək. Elə rollar olurdu ki, Bəşir Səfəroğlu baş rolları oynamaqdan imtina edir. Niyə? Bəşir Səfəroğlu da son dərəcə həssas xarakter duymaq qabiliyyəti var. Sözün çoxluğuna fikir verir, sözün dərinliyinə, mənasına və o sözdən doğa biləcək hərəkətlərin ifadə vasitələrinə fikir verir. Bəşir Səfəroğlu çox maraqlı qrim edir. Məsələn, rəisin arvadında balan oldu. Bu qrimdə hər şey obrazını elə bilirdi ki, obraza baxdın, obrazın bütün mahiyyəti açılır sənin üçün. Ancaq bundan sonra Bəşir obrazı pillə-pillə ki, təqdim edirdi, adam heyran qaldı. Bəşir Səfəroğlu xoşbəxt sənətkardır. Bəlkə sağlığında o bu xoşbəxtliyin necə qazandığını hiss etmədi. Amma indi Bəşir Səfəroğlu yoxdur, amma qibdə ediləcək dərəcədə xoşbəxt adamdır. 44 il ömür sürməsinə baxmayaraq Azərbaycan teatr və kino tarixində xüsusiliyi ilə seçilən Bəşir Səfəroğlunun xatirəsini əziz tutmaq hər birimizin mənəvi borcudur. Bu borc sənətin və tamaşaçısını sevən bir sənətkarın qazandığı nailiyyətdir. 8 mart Beynəlxalq Qadınlar Gününün sevincini yaşamaqdayıq. Dünyanın bir sıra ölkələrində qeyd olunan bu bayramda adətən kişilər xanımları hədiyyə və sürprizlərlə sevindirirlər. Bu bayramın yaranma tarixinə qısa bir ekskursiya etməyə qərarına gəldik. Məlum oldu ki, bu bayrama elə də xoşa gələn hadisə başlanğıc verməyib. Beynəlxalq Qadınlar Gününün tarixçəsi 1857-ci ildən başlanır. Həmin il martın 8-də New Yorkun toxucu qadınları nümayişə çıxıblar. Boş qazanlar marşı adı altında şəhərin küçələrinə çıxan qadınlar maaşın aşağı olması və 14 saatlıq iş gününün əleyhinə çıxış ediblər. 8 mart bayramı daha çox Clara Setkin adı ilə bağlıdır. Bu qadın 1889-cu ildə Parisdə keçirilən 2-ci Sosialist Beynəlmiləl qurultayında qadın hüquqlarının müdafiəsi mövzusunda çıxış edib. Beləliklə də dünyanın əksər ölkələrində qeyd olunan 8 mart Beynəlxalq Qadınlar Günü tarixə düşüb. Belə bir əlamətdar günün tarixi haqqında kanalımızın xanımlarına müraciət etməklə onların tarixi nə dərəcədə bilib-bilmədiklərini yoxlamaq qərarına gəldik. 8 martın tarixini bircə onu deyə bilərəm ki, Clara Çetkinin adı ilə bağlıdır, amma dəqiq yadımda deyir. 1914-cü ildən 8 mart Qadınlar Günü bütün dünyada qeyd olunur. Yəni o tarixdən etibarən. Bilirəm ki, nəsə miting keçirmişdin qadınlar. İyi, orada onları mitingi dağlanda güllələmişdilər. Bir çox qadınlar qurban olmuşdu. O gündən sonra bu qeyd etməyə başladılar bu bayramı. Nu qara bayram kimi qeyd edirdilər. Yavaş-yavaş bayrama çevrildi. 1857-ci ildə. Harda da kimdə? New Yorkda. Alala kim idi Clara? Clara Çetkin. Almanya keçirilən inqilabdan sonra deməli bu bayramın əsası qoyulub. Deməli ilk bu bayramı keçirən ilk qadının adı yadımda deyil. Əgər səhv eləmirəmsə, bu bayram Clara Setkinin adı ilə bağlıdır. Ancaq neçənci ildən qeyd olunduğunu dəqiq olaraq yəni indi xatırlamıram. Bu bayram 1910-cu ildən qeyd olunur. Alman sosial demokratları ilk dəfə qadınların hüquqlarının müdafiəsi ilə bağlı piket, daha doğrusu miting keçiriblər və Clara Setkin Komünist İnternasionalların qurultayında çıxış edərək qadınların hüquqlarının müdafiəsinə çağırıb hamını və o vaxtdan mən bilən qeyd olunur. Onu deyə bilərəm ki, Clara Setkin qadın haqlarının müdafiəsi mövzusunda çıxış edib o vaxt, yəni mitinqlar keçiriblər. Yəni o vaxtdan bəri 8 mart mən bildiyimə görə Beynəlxalq Qadınlar Günü kimi qeyd olunur. Yadıma gəlmir. Onu məndən soruşma, nə olar onu kişilərimizdən soruşun. Maraqlıdır.
Bəs görəsən xanımlarımız bugün daha çox nə hədiyə almaq istəyirlər? Gül. Gül? Bir də atqırıqqı geçin. Bahalı süvenir. Təbii ki, qızıl gül. Məncə qadın üçün ən gözəl hədiyə güldür. Aha, mən sürprizlər xoşlayıram. Hər hansı bir təbrik forması, hədiyə mənim üçün orijinaldır. Ənənəvi hədiyyələri çox orijinal şəkildə təqdim eləmək olar, o maraqlı olar. Bütün hədiyyələr mənim üçün xoşdur və bütün xoş sözləri də xoş qəbul edirəm. Çünki nə hədiyyənin yaxşısına pisinə, nə də ki, gözəl sözü məncə müzakirəsinə dəyməz. Hədiyyənin fərqi yoxdur, mənə gəlir ki, xoş söz kifayət edər. 8 martda kişilərin xanımlara nə hədiyyə edəcəklərinə gəldikdə isə qadına birinci gül istəyir yəqin. Qadınlar üçün ən gözəl hədiyyə çiçək olur. Sən nə haqqı mövzuya toxunursan, özələ pul yığmamışıq heç. Heç o fikir yox idi. Bir güllə. Yanılmayın ha. O qurşun demək istəmirdi. Yəni bir güllə. Kanalımızın xanımları fürsətdən istifadə edib bayram münasibəti ilə xalqımızı da təbrik etdilər. Təbrik edirəm bütün Azərbaycan qadınlarımızı, analarımızı, nənələrimizi. Böyüklərin əllərindən, kiçiklərin gözlərindən öpürəm. Hamını təbrik edirəm 8 mart bayramı münasibəti ilə. Onlara həmişə gülməyi, sevinməyi, öz övladlarının, öz nəvələrinin xoş əməllərinə sevinməyi arzulayıram. Bütün xanımları təbrik edirəm, onlara xoşbəxtlik arzulayıram. Və Azərbaycan qadınına həm də arzulayardım qələbə sevinci. Bizim qadınlarımız, analarımızın gözü cəbhələrdə qalmasın, cəbhədən. Artıq çoxdan bizə aid olan bir xəbəri eşidək, qələbə xəbərini. İlk öncə analarımızı, evimizin ağbirçələrini təbrik eləmək istəyirəm. Daha sonra bütün Azərbaycan xanımlarını və iş yoldaşlarımı, həmkar xanımlarımı təbrik eləmək, xanımları təbrik eləmək istəyirəm. Və hər şeydən əvvəl onu demək istəyirəm ki, 365 günün bir gününü bizə həsr eləmək doğrudan da sevindirici haldır. Amma mən istəyərdim ki, xanımlarımız hər zaman sevgilə əhatə olunsunlar, diqqətlə əhatə olunsunlar. Çünki Azərbaycan xanımı doğrudan da hər şeyin ən gözəlinə layiqdir. Bu qadınlarımızı təbrik edirəm. Beynəlxalq Qadınlar münasibəti ilə hər kəs öpürəm. Həmçinin bütün liderdə çalışan qızlarımızı ürəkdən təbrik edirəm. Sizə də çox sağ ol deyirəm ki, siz bizi ildə bir dəfə olsa yada salırsınız. Mart bayramlar aydı. Bu ayı müqəddəs ay hesab eləməkdir olar. Çünki cənnətin qapıları ayaqlar altında olan anaların, xanımların diqqətli olduğu bu ay xüsusilə nəzərə çarpır. Mən isə belə əlavə eləyədim, bu ay hədiyələr ayıdı. Bir-birinizə təqdim eləyəcəyiniz hədiyənin dəyəri barədə düşünməyin. Əsas onun mahiyyətidir. Ən böyük hədiyə gözləmədiyin xoş söz də ola bilər. Elə isə gəlin bərabər axtaraq və fikirləşək. Qarşıda bütöv bir bayram ayı var. Biz getdik axtarmağa, sizsə yerinizdə saymayın. İmza Xeyli Xəbər Plus.